Today Baku xəbər verir ki, Fövqəladə Hallar Nazirliyi Bakı şəhəri Xətai rayonu Zakir Yusifov küçəsi 42 ünvanındakı mebel sexində keçirdiyi yoxlama zamanı aşkar olunmuş çoxsaylı yanğın təhlükəsizliyi qaydalarının pozulmasına görə müəssisənin fəaliyyətini dayandırıb. Yoxlamalar nəticəsində sexdə yanğın su hovuzunun və avtomatik siqnalizasiya sisteminin olmadığı, elektrik təsərrüfatının standartlara uyğun quraşdırılmadığı, qanunsuz propan qaz balonlarından və standartdan kənar sobalardan istifadə edildiyi məlum olub. Obyektin havalandırma sistemi ilə təmin edilməməsi, taxta konstruksiyaların oda davamlı məhlulla emal olunmaması, ərazinin tullantılardan təmizlənməməsi və fəaliyyətin Dövlət Yanğın Nəzarəti Xidməti ilə razılaşdırılmaması insan həyatı üçün birbaşa təhlükə yaratdığı üçün obyektin bağlanması barədə rəsmi qərar qəbul edilərək icraya yönəldilib.